Oktay Şirəliyev Azərbaycan Respublikasının Səhiyyə Naziri vəzifəsindən azad edildi. Bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Teymur Musayev Azərbaycan Respublikası Səhiyyə Nazirinin birinci müavini təyin edildi və Səhiyyə Naziri vəzifələrinin müvəqqəti icrası ona həvalə edildi. Qeyd edək ki, Oktay Şirəliyev 2005-ci ildən Səhiyyə Naziri vəzifəsində çalışırdı.